doğmalı gözəlim, qaşların kamalı gözəlim, üstünə heç bir söz olmaz gözəlim, yamanı gözəlim, üstünə heç bir söz olmaz gözəlim, yamanı gözəlim. Ürəkdən canını sevirəm, səni mən yaman sevirəm, ürəkdən canını sevirəm, mənə gəl eylə vəfayar, aşıqə etmə cəfayar, mənə gəl eylə vəfayar, aşıqə etmə cəfayar. Bu nəğməyə, bu çağırışa can deyilər ancaq. Doğrudan da çox gözəl, məlahətli səsin sahibi Sədaf xanım Budava. Xoş gəlmişsiniz. Biz də sizi sevirik. Musiqilərinizi sevirik, avazınızı sevirik. Can, var olasınız. Salamlayıram bizi izləyən dəyərli tamaşaçılarımızı. Səhər xanım, sizə salamlayıram. Nizam əlimi salamlayıram, dəyərli musiqiçilərimizi təşəkkür edirəm. Çox sağ olun ki, sahib seçib mənə də dəvət eləmişsiniz. Çox xoş oldu ki, bugün də bu gözəl ovqat verilişinin qonaqlarından biri də mən oldum. Təşəkkür edirəm, var olasınız. Açılışı sizdən elədik, sizin nəfəsinizlə bir xeyir dua götürdüyü artıq. Təşəkkür edirəm, var olasınız. Hər zaman arzuluyuruq, sizi bilirsiniz. Minnətdarıq Odlar Yurdu ansamblu hər birinə təşəkkür edir Fərid Atazadə. Kənan Əsadov, rəhbər, bədii rəhbər ansamblın. Hər birinizi xoş gördük. Birazdan geniş təqdimata yer alarıq. Yola salırıq siz böyük sevgi ilə. Təşəkkür edirik gəldiniz. Usta sənətkarımız Nizami Əsgərov bugün Ovqatın qonağıdır və böyük hörmətlə digər qonaqlarımızı da təqdim edeyim.
bizə Nazlı Şox Dünyanın o başından təşrif buyurub. Sizin sənətin işığına gəlib. Veronika Yakubova, xoş gəlmişsiniz. Bizim çox dəyərli ifaçımız İlk Baharım birazdan diləyəcəyi o nəfəsə, o kökə köklənəcəyi. Əbülfət Oğuz, Respublikamız əməkdar artisti, siz də xoş gəlmişsiniz. Təşəkkürlər. Bəli, əziz tamaşaçılar, əziz dinləyicilərimiz, xoş gördük sizin hər birinizi. Deyir, avaz haqdan gələr. Qoy avazımız da, sözümüz də, söhbətimiz də bugün haqdan gəlsin ki, çaldığımız təbildə heç şübhəsi ki, tutarlı olsun. Əlbəttə, bugün gözəl bir-birindən dəyərli musiqilərə, Azərbaycan musiqilərinə heç şübhəsi köklənəcəyik. Bugün bizi birləşdirən həmişə olduğu kimi ruhumuzun səsidir, içimizin sözüdür və bir istilikdir, bir hərarətdir həmişə bizi, sizi də elə bizə qovuşduran elə bilirəm. Söhbət Azərbaycan musiqilərindən gedirsə, doğrudan da insanı elə bilirəm ki, musiqi vasitəsilə insan hər dəfə, hər səsində, hər addımında Allaha bir daha öz şükranlığını yetirir. Çünki doğrudan da musiqi təsəllidir, axı musiqi həmişə bizim üçün təskinlik rolunu oynayır, baxır. Çünki öl əziyən ruhumuzu, mürgüləyən gücümüzü, qırılan ümidlərimizi həmişə musiqi, xüsusilə də Azərbaycan musiqiləri nə edir? Yeni təpər verir, yeni güc verir, yaşa deyir və yarat deyir. Doğrudan da nədir musiqi? Bir dinləyici olaraq mən deyərdim ki, musiqi insanda insanlığı üzə çıxarır. Musiqi insanda sevmək, yaratmaq, daha şövqlə işləmək qabiliyyətini artırır. Nə xoşbəxt o bəndələrdir ki, bax, bu musiqilərin içərisindən boyatır. Onun səsi də, nəfəsi də, ömrü də, sənətkar taleyi də. O qonaqlardı bugün bizim qonaqlarımız. Hər birinizi xoş gördük. Nizam müəllim, həmişə hər birinizi ailəkdə şamil edirəm. Musiqinin içindən doğrudan da insan gözəl görünür, özəl görünür. Hansı havada, hansı ovqatda, həm də bugün Nizam müəllimin belə deyək də, yaradçılığının nazirinə çox 50 illik hesabatına yığışmışıq. Nizam müəllim, düzdür, çox dəyərli qarbon ifaçılığın qoyaq bir kənara, amma bir-birinə çox maraqlı, dəyərli, 12-dən çoxdur bildiyim qədərlə, çünki bir qədər sonra kitablarda yaxınlaşacaq Azərbaycan rəqs havaları bəstələyib. Rəqs havaları, Səhərə xanım, ikinci kitabım çıxır, artıq 30 rəqs havalarım olur. Onda məndəki olan 12-dir. Sizdə olan 12-dir, indi ikinci kitabı da nəşriyyatda da çıxmaq. Nə gözəl, xeyirli uğurlu olsun. Sonra o qədər də bir 37-də mahnılardır. Hamısı da çox qəribədir ki, mahnıları mən həsr eləmişəm Azərbaycançılığımıza, dəvlətçiliyimizə, yəni vətənimizə, bax, sevgidən qəri gəlir. Yəni, bəzə bir sənətkar olaraq sizin üçün, bax, bu musiqi sevgisi, musiqi sevdasından gəlin, ilkləyə qələrdə başlayaq. Hər birinizə şamildir bu sual. Nə deməkdir musiqiyə bu qədər tapınmaq, musiqini bu qədər sevmək? Rəsulza deyirdi ki, bu dünyanın söz ehtiyatı görün nə qədər azdır. Az elə şeylər var ki, gərək özün görəsən, özün duyasan, toplayıb yığasan ürəyinin başına, isinsin, əl vuranda dinsin sarı sim kimi. Bəli, bəli. Yəni bu mənada... Musiqi Səhərə xanım, əvvəli mən sizə və ümumiyyətlə televiziyanın bütün əməkdaşlarına təşəkkür bildirirəm ki, bizi dəvət elədiyinizə görə. Musiqiçinin ən böyük dəyəri nədir? Onu saymaq, diqqət. Bundan böyük şey yoxdur, mükafat yoxdur musiqiçi üçün. Qaldı ki, Azərbaycanımızın hər bir sənətkarlarına, deməli, torpağımız, mən necə deyim, yəni, qanımızda, genimizdə elə bir şey var ki, bax, Allah Tala 11 iqlimin 9-unu bizə verib, Respublikaya. Və o cümlədən də muğamların ən çoxunu bizə verib. Allah Tala qismət edib gözəl şərait, gözəl hava və hər bir Azərbaycanlımızın, hər birinin qanında, damarında, genində istedad yatır. Bunun sadəcə olaraq üzə çıxarmaq lazımdır. İstər payəzi sayəsində, istər musiqidə, istər heykətalıcıda, istər alimlərimiz, məsəl üçün, hər bir sahədə. İstər siyasətdə, Allah şükür, siyasətdə sözündə bir siyasətçilərimiz olub, Respublikamızın yetirmələr. Yəni, mən demək istəyirəm ki, musiqi hər birinin genində, qanında var. Amma Azərbaycan musiqisi bizim üçün hər şeydə, mən deyərdim. Doğrudan belədir. Siz də sağ olun, xoş gəlmişsiniz, dəyərli. Çox sağ olun, Səhərə xanım. İlk öncə təşəkkür edirəm sizlərə. Hamı kimi mən də öz dərin minnətdarlığımı bildirirəm dəvət elədiyiniz üçün. Nizami müəllimlə bizim onun ocağına yığılmışıq. Uzun illərdir ki, biz bir yerdə çalışırıq. Bir çox ölkələrdə, bir çox yerlərdə biz qastrol səfərlərində olmuşuq. Başqa məclislərdə, tədbirlərdə olmuşuq. Bir böyük istedadda da bu adam. İnanın ki, musiqiçiliyindən əlavə indi gözəl bəstəkarlığı var, gözəl mahnılar yazır, gözəl rəqsləri var. Qanı, canı musiqidir bu insanın. Əlbəttə. Ondan gözəl nə var? Ondan gözəl. Mən təşəkkür edirəm, Nizam müəllim. İlk dəfə tanış olduq. Davamlı olsun, Veronika xanım. Xoş gəlmişsiniz. Bəli, çox sağ olun. Mən də sizi təşəkkür edirəm sizə ki, çağırmışsınız, gəlmişik. Bugünləri bir yerdəyik. Musiqi həyatdır mənim üçün. Ona görə həyat ki, nə az, nə çox dünyanın o başında. Azərbaycan musiqidə 30 ildən çoxdur. Deyirəm, çox gəncsiz, maşallah, cavansız. Amma artıq sənəti yaxşı yoxdur ki. Bəli, mənim fəxrimdir. Mən azərbaycanlıyam.
Azərbaycanda doğulmuşam və Azərbaycan musiqisini təmsil edirəm xaricdə və çox şadam. Yəni, sevə-sevə bu işi görürəm, bu müğənni, necə deyim, bu mahnıları oxuyuram. Nə gözəl. Bugün də yenə sizə kifayət qədər qulaq verəcəyik. Amma bugün qonaqlarımız, bir xeyli qonaqlarımız var. Hamısı Nizam müəllim, sizin sənət ışığınıza toplaşıblar. Biz davam edirik, əziz tamaşaçılarımız ata misalına söykənək deyir, eşidən görənə xəbər versin. Nəyi? Musiqi ziyafətində bizim çox dəyərli ustad sənətkarımız Nizam müəllim Qarman ifaçısı Əsgərovun sənət ışığına yığışmışıq. Nə az, nə çoxdur, 50 illik hesabat. Nizam müəllim, 30-dan çoxdur ki, 30 ildən çoxdur ki, pedagoji fəaliyyətiniz var. 32 ildir pedagoji fəaliyyətdəyəm. Amma deməli, fəaliyyətə başlamışsınız 1977-ci ildən Azərbaycan Dövlət Filarmoniyasında Dövlət Rəqs Ansamblının tərkibində fəaliyyətə başlamışsınız. Nə gözəl. Yəni, burada Zeynəb bizim böyük sənətkarımız, karifə sənətkarımız Xanlarova ilə naz nə çox, artıq neçə ildir? 21 ildə onunla çalışmışam. Pandemiya başlayanda, obyektiv səbəblərdən da mən anlasam, onsu da pandemiyədə evdə oturmuşdu. Ondan sonra da müəyyən dərəcədə mən də pedagoji fəaliyyətlə məşğul oldum və keçdim məsliqə. Ümumiyyətlə, sənətdə istinad nöqtəsi çox vacibdir. Yəni, sənət sənət ışığında böyüyür, ucalır, boyatır. Yəni, bu mənada həm kifayət qədər elə bilərəm ki, bu haqda danışa biləcəkləriniz var, səfərləriniz var, konsertlər var, saysız. Səhər xanım, həddən ziyadə çoxdur. Mən elə hərbi xidmətdən gələndən sonra ki, Filarmoniya işə düzəldim Dövlət Rəqs Ansamblına, başladı qastrol səfərlərinə. O zaman da mərhum Heydər Əliyev, bizim birinci katibidir Respublikanın ulu öndərimiz və bütün MDB məkanında SSR vaxtı da Sovet Respublikalarında hamısında çıxışlarımız olurdu. 10 günlüklər orada Azərbaycan 10 günlüklərinə gedirdik, qurultay konsertlərinə gedirdik, böyük sosialist inqilabın, nə bilim, yubileyləri oyan, hətta 1980-ci ildə Moskva Olimpiadasının bədii proqram üzrə bir ay oturmuşuq Moskvada, iştirakçısı olmuşuq. Belə ki, dahi Moskvanın bütün ulduzlarının, Alla Pugaçova, Edita Pekha, nə bilim, Sinyavskaya, Bela Rudenka, Maysevin ansambli, Brioska ansambli ilə bərabər çıxırdıq, bizim də rəqs ansambli. Neysə, çox rəqslərdə olandan, qastrolardan sonra mən gəldim, özüm Dədə Qorqud Folklor ansambli yarandı. O vaxt rəhmətli Zöhrəb Adgözəlzadə, xalq artistimiz. O bizim rəhbərimiz idi, bədi rəhbərimiz və Həsən müəllim də qardaş Adgözəlzadə bəstəkarımızdı. Bu Dədə Qorqud Folklor Ansamblinə biz dünya turlarına çıxdıq. Bax, o səfərlərdən daha çox yadda qalanlar nələrdir? Çünki tamaşaçını həmişə dinləyicini o tərəf maraqlandırır da. Yadda qalan bir odur ki... Səhnədə hər şey səlqəli, yüksək tərtib var, amma pərdə arxasında görün nələr var. Bəli, bəli. Yadda qalan çox şey vardır. Səfərlər, birinci növbədə gedirdik biz Azərbaycan musiqisini, təbliğ edirdik, tərənnüm edirdik, özü layiqincə. İstər rəqs ansamblə işlədiyim devirdə, bütün o boyda bizim ansambl 60 nəfər rəqqaslar, 10 nəfər musiqiçilər və sonra isə yenə Dədə Qorqud Folklor Ansamblindən və ondan da əlavə Zeynəb xanımdan da gedəndə, yəni sözsüz ki, birinci növbədə biz Azərbaycanımızı, vətənimizi təmsil edirdik, onun musiqisini. Çox yadda qalan şeylər var. Mən onları hansını danışsam gerək, onda burada nə bilim, filmlər çəkilə. Ancaq mən bir şey demək istəyirəm ki, bacardığımız qədər bizim, bax, hörmətli sənət dostlarımız, sənətçilərimiz ələşib olurdu. Onlar gənc olmalına baxmayaraq, maşallah, hamısı ayrı-ayrı bir gözəl sənətkardırlar. Onları da mən uğurlar arzu edirəm, mənim keçdiyim yolu arzu edirəm. Onlar da qoy bu, gözəl bu, bəhrələnsinlər musiqidən və bu sənətdən. Yəni, əsas məsələ bizdə təbliğ idi, təşviq idi. Sözsüz ki, hansını deyilmək, çox gözəldir. Zeynəb xanımdan gedirdi, təyyərdən düşən kimi bizi qarşılayırlar, hansısa bir gözəl əhval ruhiyyə ilə. Yəni, bunlar hamısı nəyin sayəsində olub? Musiqinin sayəsində. Əlbəttə, onun gücü. Azərbaycan musiqisində.
Və biz davam edirik, əziz tamaşaçılarımız. Bir qədər sonra vətən təranələrinə köklənəcək. Amma gəlin sizin musiqilərə köklənək həm də. Əbülfət Oğuz, Əbülfət Mən, buyurun zəhmət olunuz, sizi səhnəyə dəvət edək. Və Azərbaycan. Odlar diyarı, kol tükənməz sərvəti, dövləti var. Gözəlliklər məskəni, odlar diyarı, kol tükənməz sərvəti, dövləti var. Dərəni ki, dövladının vətənişki yıl sevgisi, şücəyəti qeyrət, qüdrət, əzmi, qüdrət. Vətənişliyin sevgisi, şücəyəti qeyrət, qüdrət, əzmi, vüqar. Tarixlərdə dastan olub cənnət məkanım, adı təxrim şərəf canım, Azərbaycanım. Tarixlərdə dastan olub cənnət məkanım, adı təxrim şərəf canım, Azərbaycanım. Zirvələrdə cilvələni, üç rəh baydaq. Heyran qoyub zəfər sorağı Zirvələn də cilvələni üç əhbaylarım Dünyamızı heyran qoyub zəfər sorağı Andındır ki, keşiyində sərbəxtə yanım Ana doğma ruhum canım Azərbaycanım Azərbaycanım, adım təxrim şərəf canım, Azərbaycanım, anam doğma ruhum canım, Azərbaycanım, adım təxrim şərəf canım, Azərbaycanım, anam doğma ruhum canım, Azərbaycanım. Gözəlliklər məskəni odlar diyarım Bol kəməyə sərvəti dövləti var Ərəni giyin evladın Ərən iqin evladının Vətən eşqi, yul sevgisi, şücayəti qeyrən, qüdrəti, əzmi, vüqar, Tarixlərdə dastan olan cənnət məkanım Tarixlərdə dastan olan cənnət məkanım Adı fəxriyyəm, şərəm şanım, Azərbaycanım Ayəm, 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 ayəm Andındır ki, keşiyində sərməxtə yanım Ayəm, ayəm, ayəm
keşiyində sərvəxtə yanım, anam donma, ruhum canım, Azərbaycanım, aman ayım. Aman, aman, aman aydan bibim. Qəlbimdə ürəyimdə sən, arzumda diləyimdə sən, vətənim, yurdum, yuvam, Azərbaycanım. Qəlbimdə ürəyimdə sən, arzumda diləyimdə sən, vətənim, yurdum, yuvam, Azərbaycanım. Adım fəxrim, şərəf, şanım, Azərbaycanım. Təşəkkür edirik. Respons əməkdar artisti Əbülfət Oğuz və eyni zamanda Dağıstanın xalq artisti. Təşəkkür edirik. Təşəkkür edirəm, hürmətli Səhərə xanım. Onu da deyim ki, bu mahnı ekspron toxundu. Çox qəşəngdir. Hürmətli Nizam müəllimin musiqisidir, sözləri də Nəcməddin müəllimindir. Bəli, ilk dəfədir ki, çox sağ olun, var olasınız. Çox sağ olun, mənim deyək ki, möhtəşəm olun. Təşəkkür edirik. Təşəkkür edirik. Hörmətlə yola salırıq sizi və təkrar görüşmək diləyilə. Deyirik də oradan da ifayə qüvvət olaraq, məhəbbətsiz insan nədir, vətənsizdir, qoy vətənin qoxusu hər daim bizimlə olsun. Biz davam eləyəcəyik, amma bugün yenə də deyirəm, əziz tamaşaçılarımız, ifaçılarımızın, bizim çox dəyərli müğənnilərimizin sayı çox və hər bir də Nizam müəllimin yaradıcı. Bugün müraciət ediblər. Sizi gəlin dəvət eləyək, Veronika xanım, sizi də dinləyək və ilk baharım, musiqi belə, ilk baharım belə gelir. O da sözləri Nəcməddin müəllimə aiddir. Nə gözəl, buyurun. Açar günler öter bu dağda bünü bünler. Gelişimle açar.
təşəkkür edirik. Olmaz olmaz. İnsan doğrudan da yaxşı məyanda özünə bir həmişə vurğunluq olmalıdır. Özü deyil, sevgi başqaları da səni axıra qədər sevə bilsin. Çox təşəkkür edirik, Veronika xanım. Xoş gəlmişsiniz təkrar. Xoş eşitdik yenə də səsinizi. Bir qədər sonra daha canlı ifalarınıza köklənəcək. Doğrudan da bahara yazılmış, baharın ümumiyyətlə gətirdiyi bir ovqat fərqlidir də, Nizam müəllim. Elə bilirəm ki, o kontekstdən çıxış eləsin. Səhra xanım, bir dənə mən əvvəli bütün, yenə də mənim nəfəs alıram Azərbaycanımla. Necə deyərlər, mənim doğrudan da qanımda bu var. Mən öldürsələr də Azərbaycan deyib öləcəm. Neysə, Allah hamıya can sağ versin. Yəni, bugünkü Novruzumuz fərqli Novruz oldu. Doğru, nələdir. Bu il, sağ olsun bizim möhtərəm prezidentimiz, bu sevinci bizə bəxş elədi. Bütöv Azərbaycan, Qarabağımız azad oldu. Novruz şənliyində də prezidentimiz getdi Xan kəndində tonqal qaladı, Şuşada qaladı və digər Azərbaycanımızın rayonlarında və bizə böyük sevinci bəxş elədi. Mən də ondan ruhlanmışdım əvvəlcədən də, yazdığım mahnı və müraciət edin Veronika xanıma. Dedim ki, belə bir şey. Siz təsəvvürləyin ki, 20 martda New Yorkda Veronika xanım bu mahnı çıxıb orada Azərbaycan dilində bizi tərənnüm edirdi. O böyük bir konsertdə Novruz şənliyində. Yəni onu orada oxuyub. Doğrudan da Azərbaycan musiqi mədəniyyətimiz son dərəcə zəngindir. Tarixi köklərə malikdir. Azərbaycan musiqisi deyəndə ilk əvvəl nə yada düşür? Ozan Aşıq sənəti, Aşıq yaradıcılığı, muğam sənəti, xalq təranələri və o janrların da bir qolu olan, əlbəttə ki, bizim rəqslərimiz. O bilirik ki, 19-cu əsrdə bizim böyük duhamız Üzeyir Hacıbəyli tərəfindən rəqslər nəyinədir, nota salınmağa başladı və ənənə bugün də çox şükürlər olsun ki, bu və ya digər formada öz şəklini tapır. Və çox qəribədir ki, ümumiyyətlə, rəqslər həmişə niyə instrumental ifaçılar tərəfindən bəstələnib? Maraqlıdır, Nizam müəllim, var mı bunu bir açması? Qabaqlarda belə bir şey olub. Deməli, xalq musiqisi, xalq rəqsləri kimi ifa olunub da. Onu da bizim qabaq deyək də bu aşıq sənətində oradan gəlir Zübəri. Zurna ifaçılarımız, zurna çalanlarımız, balaban zurna ifaçılarımız, ya elə saz ifaçılarımız bəstəliyiblər də. İstər mahnıları, oxunan mahnılar, xalq mahnıları, istər də belə. Sonra yavaş-yavaş siyarət edib. Biz, nə bilim, bəlkə də musiqinin haradasa bildiyimizə görə dərindən o musiqinin ladlarını, musiqinin özəyini bildiyimizə görə bəstəliyiblər. Yəni, məhz ona görə instrumental ifaçıların üzərindən düşüb. Bax, Buta var, Abşeron yalısı var, Fatimə var, kızı. Fatımə nəvəmin adıdır, onun üçün yazmışam Fatımə xanıma. Rəqsi itaf eləmişəm. İlkin rəqsi var, o çox gözəldir. Bunların yaxşı səhnə həlli necə tapılır? Necə? Səhnə həlli necə tapılır? Hə, bunu səhnə mən deyim sizə, bax, bu kitab ki var, Vətən Taranələri. Lahiyyə rəhbərimiz, SSR Xalq Artisti Fərhad Bədərbəylidir. Azərbaycan Musiqi Akademiyasının, deməli, rəhbərliyi ilə orada Gülnaz xanım Abdullazadə, bizim akademikimiz, sənətşünas və bir çox burada, Rauf Bəhməlli də bunu notla yazdılarım, mənim hörmətli. Bəli, bu tərtibat tərəfdir. Tərtibat tərəfdir. Və bundan tədris olunur musiqilərdə. Mən hətta burada mənim kollegam, Kənan bəy bizim musiqi kollecində Qarman şöbəsinin müdiri işləyir. Mən Kənana da vermişəm kitablardan ki, orada tədris olunmalıdır bu bizim tələbələrə. Rəqslər də milli ruhda yazılır. Sizin özünüzdə hansı zərurətdən yarandı bu bəstələr? Yoxsa... Mən yox, zərurəti deyim sizə. Mən uşaqlıqdan əmim mənim aşıq olub. Aşıq sənəti. Mən onlarla sənətə getmişəm. Siz özünüz Bakıda doğulmuşsunuz. Mən özüm Bakıda yaşamalıdır, Bakıda doğulmuşam. Amma mənim əmim Şirvan Xızı zonasından olduğuna görə Şirvan aşıq idi. Ona baxmayaraq, qərb bölgəsində aşıqların yaradıcılığını bilirdi, Borçalı mahalını bilirdi, gözəl. Yəni, nə demək istəyirəm? Mən aşıq yaradıcılığını başladım, bunlarla xeyr el şənliklərini gedirdim. Orada mən aşıq yaradıcılığını yiyələnmişdim. Sonra isə taliyyəliyə gətirdi ki, hərbi xidmətdən gələndən sonra mən dövlət rəqs ansamlışdım. Artıq rəqs melodiyalarını, rəqs musiqilərini öyrənməyə, Azərbaycan xalq milli rəqslərini Əlbaba Məmmədovdan çalışdım ilk dəfə. Azərbaycan xalq artisti. Ona deyirlər ki, rəqsimizin banisi də o qurmuşdu. O kişinin yanında mən dərs aldım orada, rəqsləri də, rəqs sirlərini də oradan öyrəndim. Sonra isə bütün Azərbaycanın gördüyümüz bu görkəmli xanəndələrin əksəriyyəti ilə 99%-ni müşahidə eləmişəm. Yağı müəllimdən tutmuş, Əlbaba müəllim. Yəni, yadda xı yığılıb da zaman zaman. Bəli, bunlar hamısı yığılıb da. Bunları müşahidə eləmişəm Qarmanda, konsertlərdə, toy şənliklərində. Və sonra da sözsüz ki, Zeynəb xanımdan düz 21 il. Zeynəb xanım da böyük bir yaradıcılıq məktəbidir. Artıq onun yanında da mən, bunlarla yanaşdı, mən artıq öz yaradıcılığım var idi. Uşaqlıqda mən bəstələyirdim mahnılar. Amma utanırdım deməyə. İfa edirdim elə məclislərdə, amma adım demirdim. Birazdan, Nizam müəllim, o Qarmon. Neçə ildir dostu sizinlə? Bu 70. 68-dən gedmişəm Peynərlər Sarayına, Qarman Dərnəyinə. Sona xanım Rıza Quluyeva. Onun tələbəsi olmuşam. 5 il. Oradan bu yana da sayın gör neçə eləyir 60. 56. Maşallah.
Bir igidin ömrü, bəli, bəlkə də daha çox. Bəli. Günay xanım İmamverdiyeva, siz də bu arada xoş gördük. Xoş gəlmişsiniz. Çox sağ olun, Səyyarə xanım. Sənətkarı gördük, sizi yaddan çıxmaram. Heç vaxt yaddan çıxmaram, çünki doğma televiziyamız mənim üçün çox əzizdir. Yox, bu an üçün deyirəm. Siz də həmçinin, bilirəm ki, ürəyinizdəsiniz və həmçinin də mənim ürəyimdəsiniz hər zaman. Çox şad oldu mənim üçün bugün bu dəyərli sənətkara həsr olunmuş bir verilişdə iştirak eləmək. Allah can sağlığı versin. Çox sağ olun. Gəlin, onda sözümüzü deyir musiqi ilə kəsirək Nizami. Birazdan da qaydacaq sizinlə o sənətə, qarmon sənətinə. Və Murad Laçın, təşrif etsin, zəhmət olmasa, o da xoş edib səfa gətirib. Şur təsnifi. Dinləyək Murad bəydən. Mən bilirəm ki, o Qarabağ abı havası ilə gəlib. Laçın ovqatındadır Murad Laçın. Musiqini zaylasa bizlər üçün aros
nərəfadır sənə hərəm, nakəs yağ yarasın ayaman. Buna nəfəs, buna ifa. O dəqiqə hiss olunur ki, çox təşəkkür edirəm Murad bəy. Allah qorusun bu səsə. O hiss olunur ki, Laçın dağlarından bax bu dəqiqələrdə ayrılıb bizim səhnəmizdədir. Çox sağ olun. Təbiətin enerjisi var sizdə, maşallah. Xoş çox gəlmişsiniz. Sağ olun. İlk növbədə mən dəyərli qonaqlarımızı, dəyərli sənətkarımızı, sənət dostumu, dəyərli musiqiçilərin hamısını salamlayıram sizdə başda olmaqla. Həqiqətən də bu gün doğrudan da mənim üçün çox xüsusi bir gündür. Yox, dəyərli sənətkarımızın yazılı günüdür. Bu gün mən həqiqətən mənim üçün çox xoş oldu və dəvəti üçün də təşəkkür edirəm. Çox sağ olun, Murad. Bax, Səhri xanım, sonra var necə sevməyəsən vətəni Azərbaycanı? Doğrudan elədir. Belə oğullar yetirilər, belə verilər. Doğrudan elədir. Allah qorusun bu səsi. Murad da yetərincə tanınmış, məşhur, bütün ödürlərə layiq. Hər bir şey Allah şükür. Belə bundan sonra da uğurlar arzulayıram. Çox təşəkkür edirik. Amma gələcəksiniz ayrıca bir ovqata. İnşallah. Doyunca eşitmək istəyirik sizi. Böyük məmnuniyyətlə inşallah. Təşəkkür edirik. Yollar salırıq sizi. Çox sağ olun. Çox minnətdarıq. Bəli, əziz tamaşaçılarımız, bax bu musiqilərin enerjisi, səsi, sədası bizə o imkanı yaradır ki, söyləməyə. Şair belə yerdə yaxşı deyir ki, mənə istirab ver, çəkə bilərəm. Hissiz yaşamağa qoyma sən məni. Doğrudan da insanın hisslərini rövnəqə gətirən nədir?
bu gün deyəcək, bu gün böyük fəxarətlə Azərbaycan musiqiləri. Və Günay xanım səhnədədir. Nəyəyək? Xatırlayaq. Buyurun, əlbəttə, davam eləmək şərti ilə. Buyurun. Çiçəyi gələndə ilk bahar xatırla məni sevirəm çəməndə gülü çiçəyi gələndə ilk bahar xatırla məni öpsün yanağını dağlar küləyi öpsün yanağını dağlar küləyi Çiçəyim mənə
qaynasın ağlım, sənin həqiqətin gerçəyin mənəm, aman ay, aman, aman, aman ay da. Çox təşəkkür edirik. Odlar Yurdu ansamblı hər birinizə ayrı haqda təşəkkür edirik. Xüsusən də sizə Günay xanım, başda siz. Çox sağ olun. Minnətdarıq. Xatırlayaq yaxşı günləri. Aha. Müəllifi Rəhmətli Bəhram Nəsiboğlu. Bəhram müəllimlə də biz dünyasını dəyişənə qədər neçə illər 20 ilə yaxın da bərabər oldu bir yerdə. Və Aşıq Yarazında İzzət Ali Zülfüqarov vardı. Məşhur Zülfünə Balabançı. Bəli. Onunla Vəli Qədimovla biz kimləri gördük? Ona görə qaynaqlanmış hamısından. Nə gözəl. Çox sağ olun Günay xanım. Təşəkkür edirik. Çox sağ olun. Var olasınız. Deyir, hər şeyin öz ətri var da. Sizdən də öz ətrimizi aldıq bir dinləyici adına. Və doğrudan da ən böyük mədəniyyəti elə bilirəm ki, məhəbbət öyrədir. Bu məhəbbət adı olmaya bilər. Amma sənət məhəbbət ola bilər, övlad, vətən. Amma bütün mənalarda da adı eynidir də. Və Sahil bəy, xoş gəlmişsiniz siz də, Məmmədov. Siz də bugün Nizami Əlim yaradıcılığına müraciət eləmişsiniz. Hər vaxtınız xeyir olsun, xoş gördük. İlk öncə ekran arxasında əyləşib, bizi qızıldan dəyərli vaxtlarını sərf edib izləyən hörmətli, əziz tamaşaçılarımızı salamlayıram. Və bugün münasibəti ilə Nizami müəllim sizə dərin təşəkkür və minnətdarlığımızı bildiririk. Biz sizdən öyrənirik. Biz sizi özümüzə müəllim kimi bilirik. Allah sizə can sağlığı versin. Hər zaman bax belə gözəl günlərdə görüşək inşallah. Minnətdaram hər şeyə. Nizami müəllimin hansı bəstəsinə müraciət eləmişsiniz siz? Azərbaycan. Azərbaycanım mənim. Sözləri necə idi? Bəlkə bir balaca şeir şəklində eşidək. Sonra musiqiyə keçək. Gözlərimin işığı, ellərin yaraşığı, həyatın ha qaşığı, Şuşam xan kəndi mənim. Ülviyə Məhəmmədin sözlərini yazılır. Ülviyə xanım, nə gözəl, əhsən. Şairəmiz olur. Gəl eşidək. Gəl eşidək. Həm də vaxta qənaət eləmiş olaq. Buyurun, şövqlə dinləyirik. Gözlərimin ışığı, ellərin yaraşığı, həyatın ha qaşığı, Şuşan xan kəndi mənim. Gözlərimin ışığı, ellərin yaraşığı, həyatın ha qaşığı, Şuşan xan kəndi mənim. Sənin cüsə
Təşəkkür edirik sahibə. Çox sağ olun. Çox minnətdarıq. Hörmətlə sizə yola salırıq. Çox sağ olun ki, siz də gəldiniz. Bugün töhfənizi verdiniz. Atları Yəhərliyin filmində belə bir ifadə var. Nəsə bu musiqini dinləyəndə ona kökləndim. Deyir, arazın otayı, butayı olmaz. Bəli. Yəni, vətən notayı, butayı olmaz da, hamısı vətəndir, hamısı Azərbaycandır. Və gəlin danışaq, çox dəyərli Nizam müəllim. Bayaq dediniz də, 56 ildir həmsirdaşsınız. 50 ildir yaradıcılıq, 6 ildir öyrənmə yerində, 5 ildir. Olsun da, yenə. Əsas odur ki, sinəyə gəlib də, əsas odur ürəyə basılıb da. Yəni, metal, nə deyirlər, metal dilçəkli, körüklü, bəli, musiqi aləti. Amma 19-cu əsrdən artıq qarmon biz özünküləşdirməyə başladıq. Gəlin dilindən danışaq, qarmonun sözündən danışaq. Hər halda mən bilirəm ki, tədris vəsaiti kimi ilk dəfə olaraq bizim çox dəyərli dəfələrlə Ovqatda da efir bölüşmüşük bizim hörmətli professor Fərahim Sadıqov dərs vəsaiti kimi bunu tərtib eləyib və indi bilirəm, pedagoji fəaliyyətiniz də sizin artıq o bayaq dedik 32 ildir var. 32 ildir pedagoji fəaliyyət, bəli. Bizim görmək istədiklərimiz sizin yaşadıqlarınızdan baxaq. Mənim görmək istədiyim Azərbaycan, şükür Allah, musiqimiz yaxşı inkişaf eləyir. Gənclərimiz talantlıdırlar hamısı. Mən deyərdim ki, özlə münasib, özlərinə gözəl yollar seçirlər. Amma məndə, məsələn, milli ruh deyifalardı. İndiki gənclərimiz əksəriyyəti görürsünüz ki, məsələn, klassik musiqilərə, caz musiqisinə, pop musiqilə belə inteqrasiya eləyirlər. O, yaxşı bir haldır. Mən onları heç də, necə deyərlər, bəyənirəm onları. Ancaq Yenə də tövsiyəm budur ki, milli musiqini yaddan çıxarmasınlar. Sökənsinlər aşıq yaradıcılığına, üzü bəri gəlsinlər. Amma əslində bu bizim milli musiqi aləti deyil də, qarmon. Əslində yox, bu milli alət deyil. Amma biz millilləşdirdik onu başqa mövzuda. Millilləşdirdik buna da Zakir müəllim, Allah ona can sağlığı versin. Bəli, bizim hörmətli sənətkarımız onu da müdafiə elədi, Azərbaycan qarmonu. Və ona kimi Allah dünyasını versin, bizim böyük sənətkarlarımız olub, Avtandil müəllimi götürəyələ özünə. Məsəl üçün, Teyib Dəmirov, Kör Əhəd. Amma qarmon kör əhədin adı ilə bağlıdır, mən bildiyim qədər ilə. Adı ilə bağlı deyəndə, o vaxtıca da olub, yəni bölgələrdə olub. Amma niyə daha çox kör əhəd? Kör əhədin qəşən seyyahı olub, mən də istifadə eləmişəm seyyahda onun o xallarından. Yəni Allah rəhmət eləsin bütün dünyasını dəyişən sənətçilərimizə Həmid Haqverdi olub, gözəl, dəhşət bir virtuoz qarmon çalamız olub. Kamil Vəzirov, Allah rəhmət eləsin. Nə bilim, Sadalı İbməm, Ehtibar Qasımbeyli, Xanlar Cəfərov, Allah dünyası məsələn, mənim kollegalarım. O qədər çoxdur ki, indi o dostlarımızdan, qalan dostlarımıza can sağlıq arzulayıram. Ümumiyyətlə bu sənətlə məşğul olan, incə sənətlə məşğul olan bütün sənətkarları mən uğurlar arzulayıram. Və sonda sözü ki, bir dənə də şey ifa eləyərəm, yəni qulaq asmaq üçün. Yox, mütləq səhnə. Ümumiyyətlə, mən nə maraqlıdır mənə? İmkanları böyükdür də qarmonun. Digər musiqi alətlərdə. Bax, indi tar var, Fərid bəyin əlindədir, kamançamız var, digər musiqi alətləri. Nə ilə seçilir qarmon? Simli alətlərdən fərqli olaraq bu körgülü alət sayılır. Yəni, həm də ki, bu dildir. Hər halda səs demir çox maraqlıdır. Burada iki dənə oktavadır, bir də yarımçı oktav var. Burada, məsələn, başlayır do notundan, orta kökümüz si gedir, piyano kökündən. Burada fərqlidir. Bunun Azərbaycan qarmonu da onunla fərqlənir ki, bir ton bunu köklüyüblər Azərbaycan musiqi ladına uyğun. Amma Rus qarmonundan onunla seçilir. Bəli, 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 onlardan fərqlənir. Ona görə bizim ansambullarla düz gəlir, çalınır, muğamımızı istəyir. Biz o incəliyiləri bilmirik, onu siz bilirsiniz. Orada mənim də kollegam var burada, Kənan bəy, o da gözəl, Zakir müəllim tələbəsidir. Yenə deyirəm, gözəl sənətkarımızın, gözəl də, özü də bir sənətkardır, maşallah. Gözəl, indi necə deyim, bütün arzu edirəm hamını ki, musiqi ilə məşğul olanlar. Birinci elə düzdürsün, tarixi də örgənsinlər, bunun potensialını örgənsinlər, imkanları nədir və bir yanda da sual verənə cavab verə bilsinlər. Əlbəttə, nəzəriyyəni bilmədən təcrübəyə keçmişim. Mən çünki danışdan nəzəri uzun çəkəcək, başlayacağım 18-ci əsrdə, haradan gəlib, ilk dəfə Çinlə bu qalmışlardır, nəyəsə uzundur danışmıyor. Qoy səhnəni də, ovqatımızda yalnız bu siqlər bəzəlsin. İndi biz sizə söz verəcəyik ayrıca bir mövzu, amma sizin bir qarşılıq nəsə maraqlı bir düetiniz olacaq idi, bəlkə ondan sonra sizi o solaya keçək, yoxsa soladan gələk? Yox, elə oxuyaq, axırda mən də tamamlayaram, olar.
can kızı ya. Veronika xanım, çox minnətdarıq. Mən təşəkkür edirəm. Çox sağ olun, Nizami müəllim. Bizim çox dəyərli sənətkarımız, əvəzsiz sənətkarımız. Bugün əziz, çox dəyərli tamaşaçılar sizi tanımadığınız tərəflərinizdə, yəni yaradıcılıq adına, sənət taliyiniz adına tanıdılar. Mən arzu edirəm ki, həmişə Tanrı ilə özünüz aranızda bir sabit məqam, necə ki, bugünə qədər yaşanıb ki, belə çox dəyərli əsərlər meydana gəlib, bundan sonra da o öz axarlığa davam eləsin. Can sağlığı arzulayıram sizə. Çox sağ olun. Mən də öz təşəkkürümü bildirirəm. Bugün sizin nəğmələrə kökləndik, bugün sizin dünyanıza kökləndik və çox dəyərli ansambla, Odlar Yurdu ansambluna, hər birini ayrı-ayrıqda əllərinizi sıxıram, böyük hörmətlə, məhəbbətlə ki, gəldiniz. Ustad, çox yaşayın. Bizim üçün yaşayın. Azərbaycan musiqisi üçün yaşayın. Bir sözünüz, bir sədanız varsa, bugün mən bilirəm ki, biz bir balaca söhbətə az yer verdik. Onda bəlli bir səbəbi var. Çünki sizin işığınıza çoxlu sayda sənət adamları gəlib, hamısı ürəklərini boşaltmaq istəyirdilər. Əslində elə həm də sizdən danışırdılar da bu musiqilər. Səhərli xanım, yarısı yoxdur. Dövlət tədbirlərindədir, mənim mahlamı ifa edənlər. Bir də mən bir daha bu ekran qarşısında bütün tamaşaçılarımıza, bütövlükdə Azərbaycanımıza və soydaşlarımıza salamlar yönlərim. Bu qədər, sağ olsun. Çox sağ olun, yaşayın, yaradın, can sağlar. Və sonda nə dinləyəcəyik, ustad? Sizdən nə dinləyəcəyik? Bir anonsunda vermiş olaq, nə dinləyəcəyik? Qələbə rəqsi, Şuşaya azad olmasına görə qələbə rəqsi yazmışam onu. Həsrlədiyiniz, bəli. Böyük şövqlə dinləyirik. Əziz tamaşaçılar, bir görüşündə sonuna beləcə gəldik. Nəriman Həsənzadə şeirinə söykənirəm, deyir, oxu məni yerişimdən, duruşumdan, nə bilim, danışımdan, sözümdən, söhbətimdən, musiqimdən, mən təpədən dırnağacan, əlifbayam, oxu məni. Doğrudan da biz bugün yenə də oxuduq Azərbaycan musiqilərini çox dəyərli sənətkarlarımız sayəsində, yəni onların oxularının sayəsində vaqif olduq. Xoşbəxt bir xalqıq ki, sinəmiz bu qədər musiqi ilə döyünür. Allah bu musiqini hər daim bizimlə eləsin, Allahın amanda olun. Yenə də söz musiqinin də buyurun. Thank you.
Thank you.